Taq ki AB qapalı intervalında kəsilməz funksiyamız var. Buraya qapalı mötərzələri qoyuram. Çünki A və B, B də bu intervala daxildir. Gəlin qrafikini çəkək. Bu şaquli oxdur. Bu isə üfüqi oxdur. Şaquli oxa hələ ki T adlandırıram. Bura isə Y yazıram. Qrafiki quraq. Bu y = f(t) funksiyasının qrafikidir. Aşağı sərhəddimiz A, yuxarı sərhəddimiz isə B-dir. Ayıdandışdırıq Gəlin üç nöqtələrin də intervala daxil olduğunu göstərək. Deməli, aşağı sərhəd A, yuxarı sərhəd B-dir. Bunu belə çəkməklə f-in kəsilməz funksiya olduğunu göstərirəm. Gəlin bəzi başqa funksiyaları da müəyyənləşdirək. Bu, intervaldakı A və B nöqtələri arasındakı əyrinin sahəsidir. Bunu işarələyək. x A və x aralığında əyrinin altındakı sahəni müəyyənləşdirək. Əyrinin altındakı sahəni bu iki nöqtə arasında müəyyənləşdiririk. Müəyyən inteqraldan istifadə edək. Bu Riman inteqralıdır. Videoda nəticə çıxarmazdan əvvəl onu deyim ki, bu həqiqətən də uç nöqtələri arasındakı əyrinin altındakı sahəni bildirir. Onda yazaq. Müəyyən inteqral A-dan X-ə f(t) dt. Bu f funksiyası olacaq. Aydınlaşdıraq. X, A və B intervalına daxildir. Bu başqa bir x funksiyası olacaq. Buradakı qiymət x-i necə seçəceğimizdən asılıdır. Bunu x funksiyası kimi götürək. Bu f(x)-a bərabərdir. Gözəl f(x) funksiyasıdır. Əgər bizə a və b aralığından x dəyəri verilsə, o a və x aralığında f(t)-nin altındakı sahəni verəcək. Gəldik hesablamanın əsas teoreminə. Bu teoremdə deyilir ki, gəlin bunu burada yazaq. Çünki bu uzun çəkəcək. Əsas teorem bu qısaltma deyil. Teoremdə deyilir ki, f-in törəməsini götürürük. Baxaq, görək yazmağa kifayət gedər yerimiz varmı? X-a nəzərən f-in törəməsini götürsək, törəmə bütöv bu ifadəyə bərabər olacaq. Kopyalayaq. Eyni olduğu üçün kopyalayıb yapışdıraq. f-i belə təyin etdim. Sol tərəfin törəməsinə götürürük. Bu da sağ tərəfin törəməsi ilə eynidir. Teoremdə deyilir ki, bu f(x)-a bərabərdir. Bu niyə əsas məsələdir? Nə üçün teoremin əsas hissəsini təşkil edir? Bizə istənilən kəsilməz f funksiyası verilir. Bu a və x aralığında əyrinin altındakı sahədir. Bu funksiyanın törəməsi f olacaq. Gəlin aydınlaşdıraq. İstənilən kəsilməz funksiyanın fx ibtidai törəməsi var. Bu özü əsasdır. Ancaq digər əsas məqam, əslində bunlar bir qədər əlaqəlidir. İki nöqtə arasındakı əyrinin altındakı sahəyə əsasən inteqralı nəzərdən keçirdik. Bu inteqralın Riman tərifindən gəlir. İndi burada bu və bu tərəmi arasındakı əlaqə görürük. Aşağı sərhəd və x arasında müəyyən inteqral götürdükdə əslində məhiyyətca ibtidai funksiyasını almış oluruq. Əlaqəni indi görürük. Buna görə də bu əsas teoremdir. Burada diferensialla inteqral əlaqəlidir. İbtidai funksiya ilə inteqral da deyə bilərdik. Videodan əvvəl sadəcə əyrinin altındakı sahəyə əsasən inteqralı nəzərdən keçirdik. İndi törəmə ilə əlaqəsini görürük. Bəs hesablamanın əsas teoremindən necə istifadə edə bilərik? Növbəti videoda bunun niyə doğru yaxud yanlış olduğunu isbat edəcəyik. Bunu buraya necə tətbiq edə bilərik? Tutaq ki, kimsə sizdən törəməni tapmağınızı istədi. Gəlin bunu başqa rənglə yazaq. Nümunəmiz budur. Kimsə inteqralın x-a nəzərən törəməsini tapmağı tələb etdi. Bilmirəm, ixtiyari bir ədəd seçəcəm. P-dən x-a. Qarışıq nələrsə yazacam. cos(t) kvadratı, t böl natural loqarifm t-kök altında t dt. Bu qarışıq ifadənin x-a nəzərən törəməsini istəyirlər. Xatırlayaq ki, mötərizədəki bu ifadə x-ın funksiyasıdır. Buradakı qiymət x-dan asılıdır. Buna başqa x versək, başqa qiymət alınacaq. X-a nəzərən törəmə nədir? Törəmə bizə bunun asan olduğunu deyir. Bu nümunə ilə uyğunlaşdıra bilərik. İndi bunun niyə doğru olduğunu növbəti videolarda daha yaxşı başa düşəcəyik. Bu f(t)dir və hər yerdə t görsəz onu x ilə əvəz edib f(x) yazın koşunuz kvadratı x böl natural loqarifm x - kök altında x-ə bərabər olacaq. Yuxarı sərhəddi burada olan müəyyən inteqral götürürük. Nəyi götürsək də t-nin əvəzinə o x-in funksiyası olacaq. Beləliklə törəməni almaq sadələşə bilər. Bu tip nümunələri imtahanlarda görəcəksiniz və bu halda müəyyən inteqralı götürüb törəmə almağınıza ehtiyac yoxdur. Sadəcə hesablamanın əsas teoremini xatırlayın. Bunların hamısı törəmə və inteqrala əlaqəlidir və FT-nin FX olduğunu nəzərə alaraq bunu sadələşdirə bilərsiniz. Bir az da aydınlaşdıraq. Bu FT-dir. İndi isə onu FX götürəcəyik. Burada bir a'mız da var. Amma burada aşağı sərhəddin a olmasının heç bir əhəmiyyəti yoxdur. Sağda heç nə yoxdur. a-dan aslıdır. Ümid edirəm maraqlı idi. Növbəti videolarda əsas teoremdən istifadə edərək daha çox nümunələr edəcəyik.